Vəkillər Kollegiyasının üzvü Abdülbağırov vəfat edib. Bakı şəhər 16 saylı vəkil bürosunun vəkili Abdülbağırov dünən dünyasını dəyişib. Allah rəhmət eləsin. Qeyd edək ki, Abdülbağırov bir sıra səs-küylü cinayət işləri üzrə vəkil kimi çıxış edib. O, kriminal aləmdə Rövşən Lənkəranski ləqəbi ilə tanınan Rövşən Caniyevində müdafiəçisi olub. Rövşən Caniyevin 2018-ci ildə İstanbulda kriminal qurbulaşmalar tərəfindən güllələnərək qətlə yetirilib. Meyxanaçı Pərviz Bülbülə saç çəkdirib. Bu barədə Müğənni Damla və meyxanaçı Pərviz Bülbülə sosial şəbəkədə paylaşım edib. Damla Pərvizlə mərc etdiyini yazıb. Dostlar, aramızda kiçik bir mərc var. Kimin profilinə bu şəkildə görə 24 saat ərzində çox layiq gəlsə, o qalibdir. Əgər Pərviz qalib gəlsə, onun yeni saçların xərcini mən ödəyəcəm. Pərviz Bülbülə isə öz Instagram səhifəsində yazıb ki, əgər Damla qalib gələrsə, növbəti mayının sözləri mənlikdir. Noyabr Azərbaycan Respublikasının Dövlət Bayrağı günü ilə əlaqədar iş olmayacaq. Noyabrın 9-u şənbə günə təsadüf etdiyindən noyabrın 11-i həftənin bazar ertəsində qeyri-iş günü hesab ediləcək. Beləliklə, ardıcıl üç gün noyabrın 9-u, 10-u və 11-i iş olmayacaq. Noyabrın 12-si isə iş günüdür. Samir Nuriyev Azərbaycan Respublikasının Prezidentinin administrasiyasına rəhbər təyin edilib. Bu barədə Prezident İlham Əliyev sərəncam imzalayıb. Qeyd edək ki, Azərbaycan Respublikasının Prezidentinin 21 aprel 2018-ci il tarixi sərəncamı ilə Azərbaycan Respublikasının Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin sədri təyin edilmişdir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi əlilliyi olan şəxslərə dövlət büdcəsi hesabına verilən reabilitasiya vasitələrinin növlərinin siyahısının və əlilliyi olan şəxslərin reabilitasiya vasitələri ilə təmin edilməsi şərtləri və qaydasının təsdiq edilməsi barədə Nazirlər Kabinetinin qərar layihəsini hazırlayıb. Məlumata görə, layihədə əlilliyi olan şəxslərə dövlət büdcəsi hesabına verilən reabilitasiya vasitələrinin növlərinin siyahısına yeni 23 növ reabilitasiya vasitələri də əlavə edilib. Belə ki, tibbi göstəriş olduğu halda əlilliyi olan şəxslərə mühərrikli təkərli oturacaq, motorlu araba verilməsi də nəzərdə tutulub. Bununla bağlı həmin şəxslərə mühərrikli oturacağın idarə edilməsi bacarıqlarına yiyələnmələri üçün Nazirlik tərəfindən əvvəlcədən təlimlər təşkil ediləcək. Yeni layihədə Azərbaycanın ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiə zamanı xüsusi fərqlənməklə sağlamlıq imkanlarını itirmiş, döyüş zamanı yaralanıb ətrafını itirmiş, əlilliyi olan şəxslərin yüksək texnologiyalı protezlərlə təmin edilməsi nəzərdə tutulur. Reabilitasiya vasitələri sırasına əlavə edilməsi nəzərdə tutulan vasitələrin sırasına yataq xəstələri üçün çarpayı, səs, göz, diş protezləri, danışan kitab və s. daxildir. Azərbaycanda radikal dini qruplaşmanın üzvü olan ata 13 yaşlı qızını ərə vermək istəyir. Vəfa uşaqlarının atası olan Ayaz adlı şəxsin 6 ildir bu qruplaşmanın üzvü olduğunu bildirir. Qızın hazırda 12 yaşı var. Ata qızının 13 yaşı tamam olduqdan sonra dindar birini ərə verəcəyini bildirib. Qızının taleyindən narahat olan ana səni axtarıram proqramına gələrək köməli istəyib. O uşaqlarını qorumaq məqsədi ilə sığıncağa vermək qərarına gəlib. Xoşqədəm Hidayət qızı ata ilə telefon balansı yaradıb. Ayaz Vəfanın iddialarını təksib edib və uşaqlara sığıncağa verilərsə, onları geri alacağını söyləyib. Vəfa Ayazın telefon balansı zamanı söylədiklərindən əsəbləşib və onları tanıyanlara səslənərək studiyaya zəng edib bildiklərini söyləmələrini istəyib.
Ay məni tanıyanlar, efirə bağlanın, bildiklərinizi deyin. 16 il qabaq mənim həyatımı məhv etdilər. İndi istəmirəm qızımın da həyatını körləsinlər. Hanı mənim o imkanı daylarım? Hanı məni pluma görə tanıyanlar? Hardasız? Qardaşım deyir ki, niyə ora çıxıb bizi biabır edirsən? Onlar mənə lazım olsaydı, mən bura gəlməzdim. Məni 16 il qabağa qaytarmayın. Mən bugün 12 yaşında qızımı qoruyuram ki, mənim yaşadıqlarımı yaşamasın. O Ayaz mənim qabağıma hansı yollarla çıxıb? İstəmirəm qızımın da başına oynasınlar. Mən çox şey deyərəm. Mən atamı da silmişdim. Bağlanın ifrə, olduqlarını deyin. Mən bugün qızımı qoruyacam. Vəfanın bu sözlərindən sonra onun 16 il əvvəl insan alverinin qurbanı olduğu məlum olub. Adı gizli saxlanan 12 yaşlı qız anasının sözlərini təsdiqləyib və atasının ona səni evləndirəcəm dediyini söyləyib. Xəbər verdiyimiz kimi, Samir Nuriyev Prezident Administrasiyasının rəhbəri təyin olunub. Samir Nuriyevin tərcüməyanı təqdim edirik. Samir Nuriyev 1975-ci il martın 9-unda Bakı şəhərində anadan olub. O, 1991-ci ildə Azərbaycan Texnik Universitetinə daxil olaraq, 1996-cı ildə həmin universitetin mühəndis biznesi və menecment fakültəsini mühəndis ixtisasçı ixtisası üzrə fərqlənmə diplomu ilə bitirib. 2003-2005-ci illərdə təhsilini Amerika Birləşmiş Ştatlarının Duke Universitetində davam etdirərək beynəlxalq inkişaf siyasəti üzrə magistr dərəcəsini əldə edib. 1996-2003-cü illərdə Samir Nuriyev müxtəlif özəl şirkətlərdə və beynəlxalq təşkilatlarda iqtisadçı, marketinq üzrə menecer və layihə koordinatoru vəzifəsində çalışıb. O cümlədən 2000-2001-ci illərdə Birləşmiş Millətlər Təşkilatının İnkişaf Proqramının Azərbaycan ofisində biznes məsləhətçi vəzifəsində çalışıb. 2006-cı ildə o, Azərbaycan Respublikası İqtisadi İnkişaf Nazirliyində Sahibkarlığın İnkişafı Departamentinin direktor vəzifəsinə təyin edilib. Azərbaycan Respublikası Prezidentinin müvafiq sərəncamlarına əsasən Samir Nuriyev 2009-cu ildə Nazirlər Kabineti yanında İçər Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin rəis müavini, 2013-cü ildə isə həmin idarənin rəis vəzifəsinə təyin olunub. Ölkə başçısının 12 aprel 2016-cı il tarixli müvafiq sərəncamı ilə Azərbaycan Respublikasının Prezidenti yanında Mənzilli İnşaat Dövlət Agentliyinin direktor vəzifəsinə təyin edilib. Azərbaycan Respublikası Prezidentinin 14 fevral 2018-ci il tarixli sərəncamı ilə Azərbaycan Respublikasının Mənzilli İnşaat Dövlət Agentliyinin idarə heyətinin sədri təyin edilib. İlham Əliyevin 21 aprel 2018-ci il tarixli sərəncamı ilə Azərbaycan Respublikası Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin sədri təyin olunub. 2015-ci ildən Azərbaycan Memarlar İttifaqının fəxri üzvüdür. Evlidir, 2 uşağı var. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi əlilliyi olan şəxslərə dövlət büdcəsi hesabına verilən reabilitasiya vasitələrinin növlərinin siyahısının və əlilliyi olan şəxslərin reabilitasiya vasitələri ilə təmin edilməsi şərtləri və qaydasının təsdiq edilməsi barədə Nazirlər Kabinetinin qərar layihəsini hazırlayıb. Məlumata görə, layihədə əlilliyi olan şəxslərə dövlət büdcəsi hesabına verilən reabilitasiya vasitələri növlərinin siyahısına yeni 23 növ reabilitasiya vasitələri də əlavə edilib. Belə ki, tibbi göstəriş olduğu halda əlilliyi olan şəxslərə mühərrikli təkərli oturacaq, motorlu araba verilməsi də nəzərdə tutulub. Bununla bağlı həmin şəxslərə mühərrikli oturacağın idarə edilməsi bacarıqlarına yiyələnmələri üçün Nazirlik tərəfindən əvvəlcədən təlimlər təşkil ediləcək. Yeni layihədə Azərbaycanın ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiə zamanı xüsusi fərqlənməklə sağlamlıq imkanlarını itirmiş, döyüş zamanı yaralanıb ətrafını itirmiş, əlilliyi olan şəxslərin yüksək texnologiyalı protezlərlə təmin edilməsi nəzərdə tutulur. Reabilitasiya vasitələri sırasına əlavə edilməsi nəzərdə tutulan vasitələrin sırasına yataq xəstələri üçün çarpayı, səs, göz, diş protezləri, danışan kitab və s. daxildir.